Hal-hazırda Tovuz rayonu Dondarquşu kəndindəyik. Bugün 44 günlük vətən müharibəsinin qəhrəman şəhidlərindən olan Əliyev Əmrə Hürfətoğlunun doğum günüdür. Eyni zamanda faciəvi şəkildə dünyasını dəyişən qardaşı Əliyev Hümbətin doğum günüdür. Həqiqətən çox çətindir bugün söz demək. O ana üçün, o ata üçün həqiqətən dözülməz dərddir. İki oğul balası var, hər ikisi torpağın altındadır. Biri şəhid, biri də nakam ömürlü. Allah ruhunu şad etsin. Allah doğmalarına səbr versin. Allah hər ikisinin ruhunu şad etsin. Allah doğmalarına səbr versin. Anam özümə ayrılır. Allah hər bir qəhrəmanımızın ruhunu şad etsin. Doğmalarına, atanalarına Allah səbr versin. Nəzərinizə çatdırım ki, şəhidimiz Əmrah evli idi, iki oğul balası var bizlərə əmanət. Allah ruhunu şad etsin. Allah hər iki qardaşın ruhunu şad etsin. Həqiqətən söz demək çətindir. Bir evin iki balası da. Doğum günümüz mübarək olsun, əziz qardaşlar. Nəzərinizə çatdırım ki, şəhidimizin başqa da qardaşı, iki qardaşı, ikisi də bu dünyadan getdilər. Bugün hər ikisinin ad günüdür. Allah əzizlərinə, yaxınlarına, anamıza səbir versin. Hamısına rəhmət eləsin. Şəhidlərin hamısı bizim balamızdır. 5 gün bir-birindən ayrılmarıq. Allah yerlərini cənnət eləsin. Şəhidimizin qardaşına da Allah qəni-qəni rəhmət eləsin. O da bu dünyadan cavan gəldi. Allah hamısına rəhmət eləsin. Hamısına xoş olsun. Cəm şəhidlərimiz Allah rəhmət eləsin. Məqamlarımız olsun. Bugünkü gündə hər iki qardaşın yeri cənnətlikdir. Allah atam anasına səbr versin, dözüm versin. Ağır dərddir. Neyiniyək? Allah'a qurban olam, onu özü biləməsin. Bir də Allah rəhmət eləsin, Allah səbr versin. Şəhidlərimiz Allah rəhmət edir. Atasını, anasını səbir versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mükəmməl cənnət olsun. Şəhidimizin qardaşına da Allah rəhmət eləsin. Allah atamasına səbir versin. Allah hamımıza səbir versin. Hamımızın dəyərdə bəzələ. Mən Əmrahı balıca vaxtından tanıyırdım. Həmişə
Onda traktorda balaca qoyulayıb, balaca uşağı yəni. Traktoru yeni bir məharətlə sürürdü, iki kişilər kimi gedirdi, gəlirdi. Özü belə balaca vaxtından kişi bilirmişdi uşağı. Allah məkanı cənnət eləsin. Mən tanıdığıma görə bu tərəfdən şəhidlərimizin hamısını Allah rəhmət eləsin. Allah bu tərəfdən də tanıdığıma görə çox üzülürüm. Əmrahın mövlüdü mübarək olsun. Anasına, atasına səbir versin. Allah ilə sonra dərd gün göstərməsin. Dözsün, səbir olsun. Ayrı bir şey, sözümüz odur. Allah rəhmət eləsin şəhidlərimizə. Allah Əmrah qardaşımın da anasına səbir versin. Qardaşı da cavan köçüb. Allah ona da rəhmət eləsin. Allah səbir versin bütün şəhidlərimizə. Şəhidlərimizə Allah rəhmət eləsin. Bu günləri biz Tovuz-Turun şəhidlərindən o zaman gəlmişik valideynlərinə təbrik etmək. Ailənin hər iki evladını itirmək ağır dərsdir. Ona görə bizə yanlarında onu təsəllü verməyə Allah səbir versin. Özüm versin. Yenə bir həyat. Ruhlar şad olsun. Gəldik, yad elədik. Əmrah balamın, qardaşının dəyişməyən ad günü mübarək olsun. Bütün şəhidlərin cənnət olsun, məqamları çatımız olsun. Özümü da səbir etsin. Cəmi şəhidlərimizin ruhu şad olsun. Əmrah balamızın cənnətdəsi ad günü mübarək. Həmçinin də qardaşının, nakəm getmiş qardaşının ruhu şad olsun. Biz bugün bura Tovuz şəhid ailələri olaraq Zahidə bacının dərdinə şərik olmağa gəlmişik. Yəni onun axan göz yaşlarına biz də şərikik. Biz Allahdan Zahidə bacıya, onun yoldaşına səbir dözüm arzulayırıq. Əmrah balanda, Rüfət balanında cənnətdə dəyişməyən ad günləri mübarək olsun. Bir daha Allah ağır acı göstərməsin. Allah şad olsun, Allah sizə də səbir dözüm versin. Dəyişməyən ad günləri.